Herkese salam. Yeni bir səyahət videosunda xoş gördük. Bu dəfə yolumuz İstanbuladır. Lakin videonun adından da göründüyü kimi, səyahətimiz birbaşa təyyarə ilə yox, Naxçıvandan avtobusla olacaq. Yəqin ki, bir çoxunuz Naxçıvan, İğdır, İstanbul marşrutu haqqında eşidib. Lakin hələ də necə, hansı qiymətə, hardan getmək lazımdır, ümumi xərc nə qədər edir, Naxçıvandan İstanbula avtobusla getməyin üstünlükləri, çətinlikləri kimi məsələlər çox insanda sual yaradır. Ona görə də bu videoda bütün yolu vizual olaraq göstərməklə sualları cavablandırmağa çalışacağam. Əlavə olaraq səyahətimizin daha sərfəli olması üçün otel seçimi kimi məsələlər də sizə maraqlıdırsa, onda videonu sona qədər izləyin. Bakıdan İstanbula müxtəlif yollarla getmək mümkündür. Onlar haqqında birazdan məlumat verəcəm. Biz isə ilkin olaraq Naxçıvana təyyarə ilə getməyi seçirik və beləliklə vaxtımıza qənaət etmiş oluruq. Bunun üçün ilk addım olaraq Bakı-Naxçıvan reysi üzrə təyyarə bileti alırıq. Mən bileti onlayn qaydada aldım. Onlayn bileti almamışdan əvvəl diqqət olunmalı bir məsələ var ki, ödənişi etmək üçün istifadə etdiyiniz bank kartı ya səyahət edən şəxsin özünə, ya yaxın qohumlarına məxsus olmalı, yaxud uçuş edən zaman kart və qohumluğu təsdiq edən sənəd təqdim olunmalıdır. Əks halda aviaşirkət daşımadan imtina edə bilər. Bileti ya pasport, ya da şəxsiyyət vəsiqəsi ilə almaq olar. Bakı-Naxçıvan-Bakı reysi uçuşlarında onlayn qeydiyyat yoxdur. Qeydiyyat uçuşa 40 dəqiqə qalmış bitir. Biletin qiyməti Azərbaycan vətəndaşları üçün 50 manatdır və gün ərzində 4 dəfə Bakıdan Naxçıvana və geri istiqamətdə uçuşlar var. Bileti istədiyiniz saata tapmaq üçün normal zamanlarda ən azı 10 gün, səyahət bayram və həftə sonlarına düşərsə, ən azı 15 gün əvvəlcədən almaq lazımdır. Qeydiyyat zamanı COVID-19 testi yaxud vaksin pasportuna ehtiyac yoxdur. İstanbula avtobusla gedəcəyimizə görə yolun uzaq olduğunu nəzərə alaraq, səhər saat 7:00 olan ilk reysə bilet alırıq. Təyyarədə sendviç və içkilər pulsuz təqdim olunur. 50 dəqiqədən sonra artıq Naxçıvana çatırıq. Naxçıvan üzərindən avtobusla İstanbula getməyin ən üstün cəhəti məhz baqajdır. Burada baqaj haqqı 23 kiloqram, əl yükü isə 10 kiloqramdır. Eyni çəkili baqaj və əl yükü ilə İstanbula birbaşa təyyarə ilə getmək sizə daha baha başa gələcək. Naxçıvanda aeroportdan çıxar-çıxmaz sizi İğdıra aparacaq taksilərlə qarşılaşacaqsınız. Taksi qiyməti bir nəfər üçün 20 manatdır. Bir neçə nəfərsə 15 manata belə razılaşmaq olar. Əgər taksi ilə getmək sizə uyğun deyilsə, o zaman Naxçıvan avtovağzalına üz tutmalısınız. Bakıdan İstanbula birbaşa avtobusla da getmək mümkündür. Bakı Beynəlxalq Avtovağzalından birbaşa İstanbula avtobuslar gedir ki, bir tərəfli yolun qiyməti 100 manatdır. Əlavə olaraq baqaj haqqı isə 15 manatdır. Ümumi yol təxminən 36 saat çəkir. Bakıdan həmçinin Naxçıvana da İran ərazisindən keçməklə avtobusla getmək olar. Naxçıvana biletin qiyməti böyüklər üçün 30 manat, 5 yaşından böyük uşaqlar üçün 15 manatdır. Ümumi yol təxminən 12 saat edir. Biletləri avtovağzalın kassalarından yaxud avtovağzal.az saytından almaq mümkündür. Naxçıvan avtovağzalından səhər saat 5 və 9 olmaqla 2 dəfə İğdıra avtobuslar gedir. Əgər avtobusa çatmasanız, qorxmayın. Çünki buradan Gömrüyə və ya İğdıra qədər gedən taksilər olur. Avtobusun qiyməti isə 10 manatdır.
Naxçıvan avtovağzalından həmçinin birbaşa İstanbula və Türkiyənin digər şəhərlərinə gedən avtobuslar var. Cədvəldə qiymətlər əks olunub. İstanbula avtobusun qiyməti 60 manatdır. Əlavə məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Avtobusumuz saat 9-da qeyd olunmasına baxmayaraq 10-da yola çıxır. Naxçıvandan Gömrüyə kimi və Gömrükdən Iğdıra kimi yol cəmi 2 saatdır. Gömrükdə nə qədər qalacağınız insanların sayına və yoxlanışa bağlıdır. Avtobusla getdikdə avtobusda olan hər kəsin və avtobusun gömrük yoxlanışından keçməyini gözləməli olacağınıza görə bu müəyyən vaxt aparacaq. Bu minimum 1 saat və daha çox çəkə bilər. Ona görə də əgər əvvəlcədən Iğdır-İstanbul avtobus bileti almısınızsa, bütün bunları nəzərə alaraq saatı düzgün hesablayın. Gömrükdən keçdikdən sonra Türkiyədə saatın bizdən geri olması da sizə əlavə 1 saat qazandıracaq. Uzun sözün qısası, siz də mənim kimi həmin gün təyyarə ilə Bakıdan gəlirsinizsə, Iğdır-İstanbul biletini günorta saatlarına almanızı məsləhət görürəm. Ümumiyyətlə isə gömrüyə avtobusla yox, taksi ilə keçməyi məsləhət görürəm. Çünki avtobusda sizinlə birlikdə gedən hər kəsin özünün və yükünün bir-bir yoxlanışdan keçməyini gözləyəcəksiniz. Daha sonra avtobusunuzun yoxlanışı olacaq. Biz keçdiyimiz vaxt insan sayı çox deyildi. Lakin yenə də 1 saat avtobusun yoxlanışdan keçməyini gözləməli olduq. Iğdırdan əksinə geri döndükdə isə Iğdırda alış-veriş edib geri dönən digər insanların yüklərinin çox olacağına görə avtobusla gəlmək qəti şəkildə məsləhət deyil. Gömrükdən yeni nəsil şəxsiyyət vəsiqəsi və ya pasportla keçə bilərsiniz. Iğdırdan İstanbula həmçinin təyyarə ilə getmək mümkündür. Təyyarə gündə 2 dəfə 9:25 və 16:05-dədir. Biletin qiyməti təxmini 800-900 TL-dir. Bagaj haqqı isə 15 kiloqramdır. Təyyarə ilə yol 2 saatdır. Avtobus yaxud taksi sizi Iğdır avtovağzalına kimi gətirəcək. Burada səhər saat 8-dən saat 5-ə qədər müxtəlif saatlarda İstanbula gedən avtobuslar olur. Bizim saatla saat 14:30-da gəlib Iğdır avtovağzalına çatırıq. Gedərkən saat neçədə Iğdıra çatacağımızı dəqiq bilmədiyimə görə avtobus biletini risk edib öncədən almamışdım. Amma avtovağzalda düşən kimi oranın əməkdaşları özləri İstanbula gedən avtobusa çağırış edir. Avtobusa 450 TL ödəyirik. Bu marşrut üzrə İstanbul son dayanacaqdır. Avtobus Amasya, Erzurum, Erzincan, Sakarya, İzmit kimi şəhərlərdən də keçdiyinə görə istədiyiniz şəhərə qədər gedə bilərsiniz. Bu zaman ödəniş getdiyiniz yerə uyğun hesablanacaq. Qeyd edim ki, Türkiyədə avtobusla səyahət çox komfortludur. Səfər etdiyimiz avtobusda TV, elektrik yuvası, soyuducu və Wi-Fi var idi. Bundan əlavə yol boyu müxtəlif içkilər təklif olunur. Iğdırdan İstanbula yol fasilələrlə birlikdə 23 saatdır.
Avtobus sizi İstanbulda sizə lazım olan avtovağzala kimi aparır. İndi sizə geri dönərkən lazım olacaq bəzi məlumatları vermək istəyirəm. Geri dönərkən bayram günlərinə düşdüyümdən avtobus biletini, biletin bitmə ehtimalını nəzərə alaraq bir neçə gün öncədən onlayn qaydada obilet.com saytından aldım. Burada bileti alarkən İstanbulda yola çıxacağınız avtovağzalı, adam sayını, saatı və e-mail ünvanını qeyd edirsiniz. Bilet e-mail ünvanına göndərilir. Onlayn biletin qiyməti isə 500 TL idi. Heç bir problem olmadan biletdə qeyd olunan saatda qeyd olunan avtovağzaldan yola çıxırsınız. Dönüş zamanı verə biləcəyim əsas məsləhət Naxçıvan-Bakı reysi üzrə təyyarə saatına diqqət etməyinizdir. Əvvəldə qeyd etmişdim ki, uçuşlar gündə 4 dəfədir. Əgər İstanbuldan səhər saatlarında çıxsaz, 18:50 olan Naxçıvan-Bakı təyyarəsinə çata bilərsiniz. Amma hər bir halda uzaq yolda baş verə biləcək kiçik qəzaları, gömrükdə özəlliklə də bayram günləri yaranan sıxlığı nəzərə alaraq 23:50 reysinə bilet almağınızı məsləhət görərdim. Əgər artıq vaxtınız qalsa, bir neçə saatlığına Naxçıvanı gəzə bilərsiniz. Nəhayət gəlib İstanbula çatırıq. Tarixi yarımadada qalacağımıza görə bizə Esenlər otoqarında enmək lazımdır. Qalacağımız hostel Sultan Əhməddə yerləşir. Biraz da bu haqqda məlumat vermək istəyirəm. Əvvəlcədən qeyd edim ki, Sultan Əhməd turistlərin ən çox olduğu yerlərdəndir. Ona görə də əgər sizin üçün hər şeydən önəmli sakitçilikdirsə, burada qalmağı məsləhət görmürəm. Səs-küy, insan çoxluğunun fərqi yoxdursa və qalacağınız yerin bütün görməli yerlərə yaxınlığı, nəqliyyat vasitələrinin əlçatan olması daha vacibdirsə, onda Sultan Əhməd tam sizə görədir. Mənim seçdiyim hostel Gülhanə parkının yaxınlığında yerləşirdi və buradan Topqapı Sarayı, Ayasofya, Yerəbatan Sarnıcı, Mısır Çarşısı, Kapalı Çarşı, Yeni Cami, Eminönü Körpüsü, Karaköy, Qalata kimi məşhur yerlərə piyada getmək mümkündür. Həmçinin tramvay, metro və vapurun da yaxınlıqda yerləşməsinə görə buradan hər yerə rahatlıqla getmək mümkündür. Qaldığımız 2 nəfərlik otaq, ayrıca hamam otağı və əsas lazım olan əşyalarla təchiz olunub. Düşünürəm ki, günün çoxunu oteldən kənarda gəzməklə keçirən şəxslər üçün çox ideal seçimdir. Qiymət isə səhər yeməyi daxil olmadan 8 günə 154 evro idi. Maraqlanan şəxslər üçün hostelin linkini aşağıda yerləşdirirəm. Bugünkü videomda sizinlə paylaşmaq istədiyim məlumatlar bu qədər idi. Ümid edirəm hər bir detalı aydınlaşdırdım və sizinlə bölüşdüm. Əgər hər hansı sualınız yaranarsa, şərhlərdə qeyd edə bilərsiniz. İstanbulda görüşənə qədər hələlik.